Xəbər verdiyimiz kimi, xalq artisti Nəsbəri Dostəliyevanın oğlu Əli ötən gün dünyasını dəyişib. Milli AS xəbər verir ki, infarktdan vəfat edən Əli dünən Sənqaçalda qəbristanlıqda dəfn olunub. Sənət dostları Dostəliyevanı ağır günündə tək qoymayıblar. Onlar arasında xalq artisti Nurəddin Mehdixanlı, əməkdar artist Ədalət Şükürov, müğənni İntiqam Kərimov, Manaf Ağayev, Aşıq Əli Tapdıqoğlu, rejissor Nail Naiboğlu və başqaları yer alıblar. Dostəliyeva sənət dostları ilə söhbət edərkən oğlum qollarımda can verdi sözlərini deyib. Qeyd edək ki, Əlinin iki övladı var.